Arıçılıqda əsas problem bal araları arasında yaranan xəstəlikdir. Bu sahənin sürətli inkişafına bəzi infeksion xəstəliklərlə yanaşı, digər parazitar xəstəliklərdə öz mənfi təsirini göstərir. Bal istehsalında istənilən nəticənin əldə olunmasına mani olan belə halın qarşısını almaq üçün yeni müasir üsulların işlənməsi vacibdir. Bu məqsədlə xüsusilə Rusiya ilə əməkdaşlıq edilir. Rusiyalı mütəxəssislərin qərb bölgəsinin arıçıları ilə görüşündə xəstəliklərə qarşı bioloji mübarizə vasitələri təqdim olunub. Ekoloji cəhətdən təmiz dərmanların bal istehsalında vacib olduğu diqqətə çatdırılıb. Xəstəliklərin ləğv edilməsi və qarşısının alınmasına yeni müalicə və profilaktika tədbirləri təklif olunub. Arı təsərrüfatlarını gəzdik, ekoloji və epizotik vəziyyətlə tanış olduq. Sizdə iqlim bizimkindən fərqli olaraq istidir. Dövlət səviyyəsində ekoloji təmiz məhsulların istehsalı üzrə proqram hazırlanır. Bu arıçılıq məhsullarına bala da aiddir. Bizim də hazırladığımız preparatlar təmiz xammal əsasında istehsal olunur. Bu vasitələrin sınağı üçün sizdə yaxşı mühit var. Ona görə də əməkdaşlıq barədə düşünürük ki, bizim preparatların burada tətbiqi ilə alınan yaxşı məhsul xaricdə də dəyər qazansın.